2003-cü il idi ayarlar. Neçə il bundan qabaq uşaq idim mən də. Toyda, indi toyu göstərdi, o yadıma düşdü. Neftçi Pünikdən oynuyordu. Birlik kubokunda da mən toydaydım, uşaq idim. Baxa bilmirdim. Amma xəbər tutdum ki, Neftçi qalib gəlib 2-0. Moskvada. İlk dəfə idi ki, bir Azərbaycan təmsilçisi Ermənidən oynuyordu. Ciddən heç belə bir turnir olmamışdı. Getdim toyun tamadasına dedim ki, Neftçi Pünikudur, niyə durmursan denən də. Tamada deyir ki, burada bir uşaq gəlib, mənə deyir ki, Neftçi Pünikudur. Neçə yaşım var idi? Valla yadından çıxır, neçə... Məktəbdə oxurdum da 7-6-da 7-də oxuyurdum, uşaq idim. Futbol sevgisini görürsünüz. Getdim, futbol sevgisindən yanaşı Azərbaycan sevgisi də var. Əlbəttə. Mən orada başqa klub var da, kimdən, kimdən sonra fərqi yoxdur. Neftçinin Pünikudması mənim üçün, orada toyun kasetində indi də var, yəni. Cəmatı alqışladıram, belə deyirəm ki, bravo, Neftçi uddur. Toyda bir xoş hadisə kimi xatırladım.